Okey. Videonun ikinci bölümünə xoş gəlmişsiniz. Danışan ölüdür. Əgər videonun keyfiyyətində problem olarsa, üzr hesab edin. Çünki bir zəfər verilmiş şeydirəm. Bizim oyuncumuz Pişik. Daha əvvəlki oyuncumdu. Yolda ondan sonra Pişikə davam edəcəm. Sözü çox uzatmadan oyuna başlaq. Yardım. Yaxın sahəni gələcəyik, orada bəzi diyaloglar olacaq. Oyunun diyaloglarının üçün olmasının səbəbi Elder Scrolls'un lore'unun zəngin olmasıdır. Çox böyük rolu var. Freeze me back! Okey, Jurek Vivek nə deyir? This is the person who helped me at the tomb, my lord. Lord Vivek! We don't need the help of this outlander. Oh, hush, Archcanon Tarvis. Outlanders have their usefulness, and this one intrigues me. As you say, I'll be in my office if you need me. Step forward, friend of Labul, and let us speak. Buna deyir ki, outlander'a inanmırıq. Ona inanmayın falan filan. Vivek de deyir ki, görək danışaq nə olacaq? İndi bundan danışmalıyam. Vivek de, qıqaş uçur. Əməli başlı uçur. Canon Level says you helped him in his mission. As I have written, the one who helps my ally becomes my friend. Despite the Archcanon's concerns, I greet you with sincerity and pose a simple question. Will you assist us further, Outlander? Deyir, Canon Level dedi ki, ona kömək eləmsən. Bu da deyir ki, mənim yazdığım kimi, indi kitab yazıb, nə yazıbsa bilmirəm. Mənim yazdığım kimi, mənim dostuma kömək eləyə, mənim də dostumdur. Arch Canon, yəni o vəkilin narazısına baxmayaraq, sənə bir şey soruşum. Mənə kömək edəcəksən mi? Mən də soruşam ki, necə kömək istəyirsiniz, Lord Vivek? I have ordinators and armagers at my disposal. Vast armies of followers and dedicated priests. What I don't have, however, is a fresh perspective. When you set aside your personal goals for a time and become the eyes and ears of a god. Deyir ki, mənim əhatəmdə çoxlu ordinators, armagers, keşişlər falan var. Amma mən təzə bir perspektiv istəyirəm. Sən öz şəxsi işlərini kənara qoyub Tanrının gözü və qulağı olacaqsan mı? Deyir, əlbəttə mən sizə təzə bir perspektiv təmin edə bilərəm. Good. I need assistance to investigate a strange phenomenon that the ancestor confirmed may indeed be a problem. We'll start with a simple divination ritual. Archcanon Tarvis can tell you what we need to delve into this mystery. Deyir, qəribə bir fenomeni... Qəribə bir fenomen baş verdi. Problem ola bilər. Bir ritual başlayacaq. Archcanon Tarvis... Sənə deyəcək ki, necə etməliyik, yəni belə. Okey. Biz gedirik Arçkanın tarqısı görməyə. Yes, we do need to perform a ritual to reveal the nature of the phenomenon that vexes Lord Vivek. Now listen closely. I hate to repeat myself.
deyir ki, fenomenal anlamaq üçün ritual eləməliyik. Mən dinlə, özüm təkrar etməyəcəm. Bir də sözü təkrar eləməyəcəm. Deyə, mən də işləyəm. Despite my objections, Vivek believes you were sent to help, so I'll do my best to assist you. Go to the ziggurat that's still under construction and tell the overseer that Lord Vivek requires the blessing stone. Then bring it to me in the palace. Deyir, mənim etirazıma baxmayaraq, Lord Vivek səni kömək üçün göndərdi. İnşaatda olan ziqurata getməliyik. Orada overseer var. Ona deyirəm ki, Lord Vivek blessing stone istəyir. Mən deyirəm ki, mən də tamamlamamış ziqurata gedəcəm. Lord Vivek blessing stone gətirib sənin Lord Vivekin sarayında görüşəcəm. You receive a simple errand in the service of Lord Vivek and countless questions form unbidden in your mind. Very well. Go ahead. Ask your questions. It's not like I'm the busy arch-canon of a living god or anything. Deyir, mənə çoxlu suallarım var yəqin, amma soruşmayacağım. Sən kimsə anda sənə soruş. Gidip bilirsin sonu götürür. This project has been nothing but one disaster after another. How am I expected to get this ziggurat built on time when things constantly go wrong? Don't mind me. I'm just having one of those days. Deyir, bu proyekt problemlərin başqa heç nə səbəb olmadı. Deyir, işimi belə necə tamamlayım. Deyir, mənə etiraz edirəm, o günlərdən birini yaşayıram. Nə günlərdindir, bilmirik. Əçqanın tablisi, nə aynıydı, bara gör, biləsin. Deyir, Əçqanın tablisi mənə göndərdi. Sənin blessing stone-u götürməliyəm. Our blessing stone? Do you know what happens if we give up our blessing stone? Neither do I, but I'm sure it won't put us back on schedule or end our string of disasters. I'm not one to disagree with the Arch-Canon, but that's a terrible idea. Deyir, bizim biləsin ustan onu neymişsən, deyir, Arch-Canon'a etiraz eləmirəm, amma bizə problem törədə bilər, qısaca. Deyir, bizə deyir ki, Lotvik Blessing Stone istəyir ki, ritual üçün istəyir, ritual getirə. Lord Vivek, why didn't you say so? But I'll need your help before I can turn over the Blessing Stone. The passage that leads to the consecration chamber collapsed, trapping some of my workers. If you can clear the way, you can borrow the stone. Deyir ki, Lord Vivek, niyə əvvəldən demədin? Deyir, Blessing Stone verəcəm, amma problemimiz var. İnşaat bölgəsi uçub, bəzi işçilər üstünün daşlarının altında qalıb, buna kömək eləyəcəyik. Okey, deyir, mən də yolu təmizləyəcəm, işçilərə kömək edəcəm və daşı götürəcəm. Revide stop. Okey. I appreciate the help. Just remember that you're only borrowing the stone. It needs to be back in the consecration chamber before the next shift, or we'll never get this ziggurat constructed in time. Okay, deyir, yadından çıxmasın, daşı hamı gətirməlisən, yoxsa bizim işimiz ziggurat hamıla planlamaq mümkün olmayacaq. Birinci,
Я тебя хочу умереть. Thank you. I'll go tell the overseer what you did for me. Hər dəfə uzun pilləkənlər qalxmaq lazımdır. Oyunun başlığında belə sadə missiyaları yerinə yetirdik, amma irəlidə daha böyük missiyalar olacaq. Level ondan sonra dungeonlarda, raidlərdə, PvP döyüşlərdə iştirak eləmək olur. Hələ ki, səviyyə çox aşağıdır, level aşağıdan ona görə belə missiyalar yerinə. The Outlander returns. I understand there was trouble at the construction site, but you were able to save a few of the workers. Lord Vivek always draws the straightest arrow from the quiver. Praise the tribunal. Did you bring the blessing stone? Bir Outlander qayıtdı, yəni bizim pişik. Başa düşürəm, inşaat bölgəsində problemlər var idi, amma sən bir iki işçini qurtarmağı bacardın. Stand over there. In Canon Level's absence, you will form the third corner of our ritual triangle. When you're ready, place the blessing stone and we'll begin the ritual. Diğer oradadır. Canon Level'ın yokluğunda. You will form the third corner. Üçüncü ritual küncündə duracaqsan, yəni belə bir şey. You will form the third corner. Aha. Ritualın üçüncü küncünü şey edəsən, quracaqsan. Lazım olanda blessing stone-u yerləşdir və ritualı başla. Biz də bunu buraya yerləşdirəcəyik. Görən ki, nə baş verəcək. Hear the words of the warrior poet and reveal the source of Lord Vivek's distress. Şair döyüşçünün a Daedric cultist. Interfered with the ritual, my lord. But we may have learned something. Excuse me while I compare the results to our previous research. Getdin sən. Deyir ki, bağışlar, Lord Vivek. Nəsə
bir şey ritualı yaradılır. Diyerek son noktaya geliyor. Between the cryptic warnings of the ancestor spirit and the unexpected result of the divination ritual, I fear there may be more astir than I imagined. We solved the greatest mysteries by accident, I suspect. I should write that down. Yani kısaca diyor ki, ulu ruhların warning, haberdarlığı ve büyük ritualla bir olayı təsadüfən şey elədik, çözdük, aydınlaşdırdıq, deyirik, bunu yazmalıyam. Mən də deyirəm ki, ritualda nəsə səhv baş verdi, yanlış baş verdi. Ümid edirəm ki, bir şey öyrəndin. We learn from every action we take. Failure or success, each result teaches us something, at least in the larger sense. To be more specific, no. Not as much as I hoped. Deyir, biz səhvlərimizdən öyrəndik. Doğru ya da yanlış olsa da bizə bir şey öyrədir. Deyir ki, amma mən ritualların içini öyrənə bilmədim. Deyir, amma şəkillər var idi, görüntülər var idi ritualda. Images that suggest avenues to investigate, riddles to solve. Let me tell you a secret, Outland. It concerns a living god, an energy that fades like daylight as dusk spreads across the land. Deyir ki, görüntülər tapmacadır, biz onu həll eləməliyik. Deyir ki, Tanrının enerjisi gün işığı kimi ətrafa saçılır və azalır. Biz də deyir ki, anlayalım bunu da artıq. Listen well, and speak not a word. My divine energy, it drains away, whether from illness or foul malady, I know not. You must travel the land and seek answers on my behalf. But first, gratitude before service, as I have written. So thank you. Deyir, yaxşı qulağa, heç sən demə, mənim enerjim azalır, sən ətrafı gəzib, land, obaları falan gəzib, bunun səbəbini öyrənməlisən, cavab tapmalısan, deyir. Amma birinci, minnətdarlıq servisdən əvvəl, yazdığım kimi minnətdarlıq servisdən əvvəl bizə hədiyə verdi. Əsa. Əla. The ritual confirmed my worst fears. Divine energy flows out of me for no reason that I can discern. I felt the power imbued within my blessing stone get wrenched away as soon as you added it to the ritual. I couldn't stop it. Deyir, ritual qopduğum şeyi ortaya çıxardı. Mənim ulu müqəddəs enerjim azalır. I feel the power in being with the music. Ritualı, qısaca ritualı əlavə elədiyim Blessing Stone'un gücünü hiss elədim. Deyir, sən ulu enerjini itirirsən, bu necə baş verə bilər? To quote my own words as the warrior poet, no lock exists that the determined thief cannot open. Follow the trail of my missing energy, and try to discover the identity of the enemy Laval's ancestor warned us about. Deyir, yazdığım kimi, heç bir kilit açılmayan kilit yoxdur, əgər oğru şeydirsə, qaralıdırsa. Deyir, izləri, işarələri izlə və Levlun bizə dediyi kimi düşmənin kimliyini aşkara çıxar. Bütün enemiz resmansın. Deyir, enemiz düşmən sənin enerji losunun, enerji itkisinin səbəbidir. Something drains my energy. Find Archcanon Tarvis in his office and ask if he gleaned anything useful from the ritual. If not, I know his earlier research indicated new avenues to investigate. Go where he tells you and learn what you can. Deyir,
bir şey enerjimi çəkir. Erskanın travlısının ofisine gidip bu hafta onunla danışmalıyam kısaca. Okey, ben deyirəm ki danışacağım. My divine energy diminishes with every passing moment. But the ritual confirmed my affliction is not natural. I regret that I could not reveal the full nature of these dire circumstances until your trustworthiness had been demonstrated. Deyir, mənim enerjim azalır, amma bu təbii səbəblərdən deyil. Okey, biz də bunu tapmalıyıq. Qısaca. Arabiyyatla da ikulur, sonra. Amma bu cümləni necə tərcümə edir, bilmədim. Okey, yerib açıqdan danışmalıyıq. Yes. While Archcanon Tarvis has always been cautious about ideas and ideologies that didn't originate within the Tribunal, and recently, that prudence has grown a thousandfold. He's a faithful servant, however. Okay, bu cümlə necə tərcümə edilir? Birinci videoda kimi bunu da burada sonlandırmaq istəyirəm. Bu video deyəsəm biraz sıxıcı oldu, həm də problemlər oldu videonu yazmaqda, rekord eləməkdə. Videonun üçüncü bölümündə görüşmək üzrə.